Noyabrın 15-dən ölkə üzrə ümumi təhsil müəssisələrində istilik sistemi işə salınıb. Ümumi istilik sistemi olmayan kənd məktəblərində isə odun sobalarından istifadə edilir. Samuxun Tatlı kənd məktəbinin də istilik sistemi yoxdur, odun da çətin tapılır. Soyuq sinif otaqlarında titriyə-titriyə dərs oxuyan şagirdlərin əziyyətinə nə vaxt son qoyulacaq? Əməkdaşlarımız bunu öyrənməyə çalışıb. İzləyək. İstilik barədə. Yəni, uşaq çox əziyyət çəkir, həssiz əziyyət çəkir. Paltonu nə də giyindirsən, o vəziyyətdə də gedir, oturur. Yəni, istilik olmayanda çətindir, uşaq da hərəkət edə bilmir. Samux rayonun Tatlı kənd orta məktəbində siniflər odun sobaları ilə qızdırılır. Havalar kəskin soyuyanda isə bu sobalar belə sinif otaqlarını isidə bilmir. Üstəlik küləkli günlərdə otaqlara tüstü dolur. Necə deyərlər, istisinə qızına bilmirlər, tüstüsü göz çıxarır. İstilik yoxdur. Yəni, odun yandırırlar bütün gələndə hissin pasın içində. Uşağı özümüz də veriyor odun ki, apar məktəbdə yandırın. İstilik olmayana sonra əlbəttə ki, bu uşaqlar xəstələnəcəkdir. Həftənin o başı, bu başı qaçırıq xəstəxanaya ki, uşağı sağlam olsun. Maraqlıdır ki, valideynlər məktəbdə mərkəzləşdirilmiş istilik sisteminin olmamasından şikayətlənsə də, direktor mövcud şəraitdən məmnundur. Biz hər cəhdlə dövlətin verdiyi odunu səmərəli şəkildə istifadə edirik. Hər zamanda özünüz şahid oldunuz ki, bax burada peşlər hamısı yanır demək olar ki, qarşısında da odunlar var idi. Biz istiliyi heç bir zaman yəni normadan aşağı salmırıq. 19 ildir fəaliyyət göstərən məktəbin təxminən 50 metrliyindən qaz xətləri keçir. Valideynlər hesab edir ki, bu halda məktəb istilik sistemi ilə təmin oluna bilər. Bəs niyə təmin edilmir? Gəncə Daşkəsən Regional Təhsil İdarəsindən bildirildi ki, yaxın vaxtlarda Tatlı kənd orta məktəbində mərkəzləşdirilmiş istilik sisteminin quraşdırılması nəzərdə tutulmayıb. Mədinə Niknəcət, Saadət Ayazqızı, Rüfət Bayramov, ATV Xəbər.